Hoş geldin hörmətli televiziya tamaşaçıları və auditoriyada olan qonaqlarım. Hoş gəlmisiniz. Ne güzel. Bugün teatrdan danışacağıq. Mənim üçün çox xoş olardı ki, teatrda da bax, belə gözəl alqışlar olaydı. Həmişə. İnanın ki, bu alqışlara aktör hər şeyi qurban verər, hər şeyi bağışlayar. Belə, mövzumuz teatrdır. Teatrın problemləri, tamaşaçı problemi, repertuar problemi, aktör problemi, ümumiyyətlə, bir problemlərə işıq salaq görək, nə var, nə yox. Qonaqlarımı dəvət etmək istəyirəm ilk öncə. Təbii ki, Şəki Dövlət Dram Teatrının baş rejissoru, əməkdar incisənət xadimi Mirbala Səlimli. Hoş gəlmişsiniz Mirbala müəllim, əyləşin burada. Mirbala müəllim. Bəli. Şəki cəmatı teatrı sevir, ya sevmir? Əlbəttə, Şəki Azərbaycanın ən teatral şəhərlərindən biridir. Ənələrindən danışacaq. Bəli, hətta deyərdim ki, ən birincidir. Birincilərdən belə. Bəli. Deyin görün, tamaşaçı probleminiz var mı, yox mu? Tamaşaçı problemi bütün teatrlarda yaşanır. Bəli. Sadəcə bu məsələni hər bir teatr ayrı-ayrılıqda, özü-özlüyündə, özü üçün həll eləyir. Çünki hər şəhərin, hər regionun, hər yerin özünə məxsus xüsusiyyətləri var. İnsanların münasibəti var. Bu mənada bizim şikayətlənməyə heç də haqqımız yoxdur. Çünki Şəki cəmatı həm teatral cəmatdır və bildiyimiz kimi özünün folkloru, özünün yumor hissi, özünün qəhrəmanları. Spesifik xüsusiyyətlərə malikdir. Bəli, özünün hətta folklor qəhrəmanları var. Və həmçinin də ki, Şəki Azərbaycana görün necə dahi, aktyorlar, sənət adamları, rejissorlar verir. Onlar barədə danışacaq. Mirbala müəllim, mən üçün maraqlıdır. Bugün teatrlar, yəni ki, təbii ki, 140 illik bir yol gəlib Azərbaycan teatrı ümumilikdə. Bunun renesans dövrü də olub, yəni bir düşən dövrü də olub. Bu müxtəlif, bilirsiniz, ekonomikadan asılı hallar olanda, iqtisadiyyatdan asılı hallar olanda şedevrlər çox nadir hallarda yaranır. Siz bugün teatrın baş rejissorusunuz. Bəli. Baş rejissor kimi sizin qarşınızda hansı əngəllər var? Əngəllər var idi, artıq onlar həll olunur. Məsələn, əngəllərdən biri o idi ki, bugün teatr, müasir teatrda, təbii ki, hər tərəfli olaraq texnologiya inkişaf eləyir. Amma bugün göründə, məsələn, həmi kino, həmi internet, həmi kompüter texnikası, bu qədər texnika inkişaf elədiyi halda Şəki teatrında bu texnologiyadan istifadə eləmə sıfır səviyyəsində idi. Amma çox-çox xoş bir haldır ki, artıq bu günlərdə açılışına artıq hazırlaşdığımız və bu yaxınlarda açacağımız teatrın yeni təmir olunmuş binasında artıq bu texnologiya artıq yavaş-yavaş özünün yerini tutur. Yəni ki, işıq, səs sistemi, kompüterləşmə və mənə elə gəlir ki, bu maşineriyadan, bizim o maşineriya deyilir də bütünlüklə, bundan istifadə eləməklə biz hansısa bugün başqa-başqa ölkələrin, deyək ki, Avropa, Amerika, hansısa ölkələrin artıq teatr texnologiyasına demək olar ki, yaxınlaşırıq. Bu çox gözəl. Bir qədər biz hətta keçmiş dövrlərə qayıtsaq, mən hətta deyirəm ki, bir 19-cu, 18-17 və laxır. İl öncəyə. Bəli, görərik ki, məsələn, Lafütiyyək götürək 17-ci əsrdə, hansı ki, Malyerin dövründə görək. Görün, o dövrdə kralın
teatra münasibəti məhz Malier kimi və ondan başqa gözəl dramaturqları və teatr formaları ortalığa çıxartdı. Və ona görə bu mənada bugün bizim dövlətin, hansı ki 2009-19-cu illər arasında dövlət proqramı qəbul olunub teatr haqqında, bunların qəbul olunması və teatrların yenidən qurulması, hətta binaların yenidən qurulması, bu, həm də teatrın içərisindəki personala və ümumilikdə həmi aktor, rejissor və texniki heyətə də təsir eləyir. Çünki iş əmsalı güclənir və ümumiyyətlə, mən bunu açıq şəkildə deyirəm, teatra bütünlükdə dövlət qayğısı olmalıdır. Niyə görə mən tarixə belə nəzər ekskurs etdim. Ona görə ki, hər dövrdə məhz kralların, sonra dövlət başçılarının o dövrdə teatra münasibətindən asılı olub ki, deyək ki, böyük teatrlar yaranıb, hətta formalar ortalığa çıxındı və mən onların birinin misalını çəkdim ki, kralın teatra böyük marağı elə böyük dramaturqlar yaradır. Olsun, prezidentimizin təbii ki marağı da var, bu yöndə böyük işlərdə görülür. Əgər yaradıcılıq olmasa, teatrın siması onun aktorudur. Aktoru olmasa, o teatr, istəyir nə dövlət qayğısı olursa olsun, o teatrın yaradıcı, istedadlı rejissoru olmasa, o teatr ölmə məhkumdur, yoxsa yaşayacaq sizcə? Hələ deyəcək ki, bizə qayğı var da bir təhər köçümüzü sudan çıxardırıq. Yox, bina yaşaya bilər, ştat cədvəli üzrə heyət də yaşaya bilər. Ölü canlarla söhbət gedir. Amma teatr, əlbəttə ki, ona görə də belə bir söz var. Canlı teatr, ölü teatr. Ölü teatr. Bəli. Əfsus ki, bugün ölü teatrlarımız canlı teatrlarımızdan daha çoxdur. Gəlin, bunu boynumuza alaq. Təəssüf, mən öz teatrımıza, mən istəyərdim bu mənada yanaşım. Yəqin ki, mən sizi də maraqlandıran o tərəfidir. Hər halda. Şəki teatrının həmişə yaşar olması məhz onun içəridən, buna deyirlər, studiya xarakterli teatr. Studiyalar mütləqdir. Şəki teatrı həmişə studiya xarakterli olub. O studini... Çünki Vaqif Abbasov kimi, Seynağa Atakişiyev kimi dahi rejissorları olub bu Şəki teatrın. Bəli. Şəxsən mənim sənət müəllimim, Seynağa müəllim Atakişiyevdir. Mən bunu fəxrlə həmişə deyirəm, deyəcəyəm də Allah ona qəni-qəni rəhmət eləsin. Amin, amin. Məhz Şəki teatrında o rejissorların münasibəti və o teatrı studiya xarakterli saxlaması ona gətirib çıxartdı ki, o dövrlərdən sonra da və indiyə kimi də, hətta mən indi bura gəlməmişdən əvvəl fayədə bizim bu kanalın rəhbərliyinlə görüşdüm. Bir dəhə mən özümün xahişimi bildirdim ki, bizim studiya o çağırış dəvəti bir az da uzatsınlar o reklamı ki, çünki biz artıq studiya yığırıq. Çünki aktor teatrda yetişər, Mirbala mənim. Bəli, bəli, bəli. Təbii ki, universitet var, universitetdə hər hansı bir təhsil alırıq, o aydındır. Amma əsas aktor teatrda, o teatrın tozunu udmasa, yəni o böyük sənətkarların yanında yetişməsə, ondan aktor olmaz mənim aləmdə. Və bu yöndə studiyaların, yəni... Həqiqətən zəhməti böyükdür. İndi artıq sizdə də studiya yaranacaq. Bizdə həmişə bu studiyalar olub və axırıncı illərdə artıq bizim nazirliyimiz də buna pul ayrılır. Çünki əvvəllər buna studiya pul ayrılmırdı. Bununla yanaşı ayrılmamağına baxmayaraq, Sovet dövründə də indi adını çəkdiyiniz həmin bizim gözəl rejissorlarımız, Allah onlara rəhmət eləsin, həmin o dövrdə bu işi aparıblar. Bəli, bəli. Yəni ki, tamaşa hazırlamaqla yanaşı, onlar... Bakıdan çox aktor dəvət olunub, studiyalar yaranıb və yerli
kadrlardan, gənclərdən istifadə eləməklə yeni aktyorlar yetişdirilib və bu gündə bizim deyək ki, teatrımızda həm yaşlı nəsil, həm gənc nəsildən, məsələn, onu deyim ki, axırıncı bizim buraxılışımızdan artıq 3 gənc aktyor teatrda aktyor ştatındadırlar, yəni ki, aktyor kimi fəaliyyətə başlayıblar. Yəni, mən bildiyimi indi, yəni bir balaca mənim də təbii ki, məlumatım var. Mən bilirəm ki, Şəki teatrı hansı aktyorları yetişdirib, Azərbaycan teatr səhnəsinə bəxş edib. Yəni, bunların adını saymaqla qutarmaz. İstər Ayşad Məmmədov, Gülşad Baxşıyeva, Muxtar mənim rəhmətliyə bu yaxınlarda dünyasını dəyişən. Qəmər Məmmədova. Qəmər Məmmədova. Yəni, bir çoxları indi, yəni kimisə adını bəlkə imkan yoxdur çox çəkməyə. Mən də aktrisalarınızı dəvət etmək istəyirəm. Mən onları tanımıram. Bu mənim günahımdır. İndi tanıyacaq onları. Aktrisa Brilliant Babayeva. Brilliant xanım. Buyurun, Brilliant xanım. Buyurun. Xoş gəlmişsiniz. Çox sağ olun. Brilliant xanım, teatrınızda son dəfə nə rol oynamışsınız? Son dəfə Molière'in aldadılmış ər tamaşasında. Nə gözəl, çox qəşək. Molière də var repertuarınızda. Şəki teatr, Şəki teatr olmazdı ki, əgər onun repertuarında klassikalar olmasaydı, təbii ki. Brilliant xanım, razısınız? Olmadı. Son dəfə Hacı Qarada. Hacı Qarada, Tükəz rolunda. Tükəz rolunda, çox gözəl. Brilliant xanım, razısınız mı bugünkü teatrınızın ümumiyyətlə yaradıcılığından? Şəki teatrından söhbət gedir ilk öncə. Şəki teatrının yaradıcılığını deyəndə. Yaxşı, indi baş rejissor oturub burada, istəməyəcəyik. Bilirsiniz nə var, bizdə hər şey çox gözəldir, bizim heç bir problemimiz yoxdur. Yox, problemlər olub, çox olub. Rol bölgüsündə, gəlin əsas aktorların ən belə zəif nöqtəsi. Rol bölgesi. Düzgün mü aparılır o siyaset sizde? Elbəttə ki, Mirbala müəllimin sayəsində Mirbala müəllim hoşu gör neçə illərdir. Bəlkə Mirbala müəllimə deyir, Mirbala müəllim, siz çıxın o bir otağa. Mən gedə bilərəm. Yox, Mirbala müəllim də institut yoldaşımdır mənim. Haa, burada öz görənliyi də var. İnstitut yoldaşının ən yağlı rollardan. Yəni ki, biz gör neçə illərdir bir-birimizi tanıyırıq. Rejissor aktorları, aktorlar rejissoru, rejissor özü uca bilir hamımızın xarakterini. Bizim potensialımıza da bələddir. Hətta aktor kimi tərəf müqavilində olmuşuq. Məhz Hüseyin Ağa müəllimin tamaşasında, özə festival tamaşası idi, Stratiyevin avtobus tamaşasında. Çarəsi sərnişinlər. Bəli, çarəsi sərnişinlər. Bizdə də gənclər teatrında da onu qoymuşum. Sevgililəri oynamışıq. Mən də oynuyordum o sevgilini. Fanqları oynuyordum Mirbala müəllim necə? Rəhmətli Ələk Bərhüseynov, sizin yetirmənizdir Şəki teatrı. Bəli, bəli, bəli. Çox gözəl. Bir aktrisamız da var burada. Aktrisa Sima Şabanova. Razısınız bugünkü teatrınızdan? Çox. Yaradıcılıqdan? Çox. İstədiyiniz rolları sizə verirlər? Bəli. İstədiyiniz rolları verirlər sizə? Bəli, verirlər. Mən susuram, mən heç nə deyim. Yox, siz burada susa bilərsiniz. Yox, mən orada tərəfə də baxabilirəm. Mən gözəl onu tanıyıram. Sima xanım mənim tələbəmdir. Yəni ki, 2 il kurs keçib və neçə illərdə Şəki teatrının yetişdirməsidir. Yəni ki, onun təhsili məhz Şəki teatrının təhsilidir. Və həmçinin də ki, başqa bizim indi Sima xanım kimi gənc olan aktor və aktrisalarımızın. Yəni ki, biz onların potensialını bilirik və əsər götürülən vaxtı artıq onları bilirlər ki, rejissör və həmçinin də müəllimləri məhz onların inkişafına görə onlara rol veriləcək. Məhz bir misal çəkin. Hamleti yetişdirmək üçün əvvəl kütləvi səhnədən başlamaq. Bəli, bəli. Məsələn, sizə bir misal çəkin. Mən bilirdim ki, Pəri Cadu əsərində Sima xanım məhz bir obraz var, ona halbuki mənə heç nə deməmişdi. Bir obraz var və o obrazı oynamaq istəyir. Mən Sima xanımı çağırdım və dedim ki, mən sənə o obrazı verməyəcəm. Vermirəm. Niyə görə? Ona görə ki,
sən təkrar eləyəcəksən. Filan filan obrazlar, obrazlarda oynadığın məhz hansısa xarakterik hərəkətləri burada, və yaxud da ki, ruhu sən gətirəcəksən o obraza. O maraqsız bir şey olacaq. Və səndə ştamp deyilən bir mövhum var. Yarana bilər bu. Təbii ki. Ona görə sən özü-özü təkrar eləyə bilərsən. Ona görə də məhz mən tamam başqa bir obraz verəcəm sənə. Və bu gündə o Sima xanım o obrazı çox gözəl oynadı və mənə elə gəlir ki, bu düzgün seçim idi. Yəni ki, o obrazı oynaya-oynaya Sima xanım heç bir obrazını təkrar eləmədi. Yəni baş rejissor əslində siyasəti belə olmalıdır. Həqiqətən də. Yəni bu mənim dostumdur, bu mənim tələbə dostumdur. Buna bu rolu verin, bundan xoşum gəlir. Bu belədir, filandır, beş məkandır. Sənət uduzdu. Sonra bəli. Deyirik, niyə tamaşaçı gəlmir? Bəli, niyə tamaşaçını maraqlandıra bilmədik? Roludursa verəcəm. Düşmənimdirsə, rolu deyilsə, daha doğrusu düşmənimdir, roludursa verəcəm. Yəni o barədə. Bəli, bəli. Yəni bu daha düzgündür. Bir aktyorumuz da var. İqrar Salamov. İqrar bəy. Ümumiyyətlə, Azərbaycan tamaşaçısına tanışsız. Mənə gəlir. Ya səhv eləyirəm. Məncə yox. Siz çox olmuşsunuz verilişlərdə. Sizcə populyarlıq bu gün teatr aktyoru populyar olmaq üçün mütləq məcburdur. Yəni söhbət misal sizə görə çəkmirəm. Mən ümumi götürürəm. Ümumi problemimizdir, dərdimizdir. Bu gün teatr aktyoru, tutalım regionlarda işləyən xüsusən teatr aktyorları məcburdur ki, hər hansı bir verilişə getsin. Heç onun səviyyəsinə uyğun olmayan bir verilişə də getsin. Və yaxud hansı bir şov biznesdə nə bilim bir nəyəsə qatılsın ki, bir bunu da tanısınlar. Çünki bizim sənətimiz nədir, bizim istəyimiz nədir? Bizi tamaşaçı tanısın, bizi sevsin, alqışlasın. Tamaşaçı bizi sevməsə, bizi tanımasa bizim sənətimiz onda kimə lazımdır? Yəni ki, sizcə biz hərdən abartılı şəkildə bunu eləmirik. Ümumiyyət aktyorlar, bütün Azərbaycan aktyorlarından danışıram. Mən elə gəlir ki, yəni həmişə yox, yəni birincisi o şey ki, aktyora xələl gətirməyəcək, hansı verilişlərdir, şov proqramdır. Təbii ki, aktyorun xalqa tanıdan efirdir, amma yenə deyirəm, əgər o işinə, öz aktyor bunu demirəm, mən ümumiyyətlə abartılı söhbətlərdən danışıram, yəni abartılı verilişlər olur ki, məcbur olurlar, tamada da gedirlər, hər hansı ümumiyyətlə aktyor sənətinə dəxli olmayan verilişlərə gedirlər. Yəni hərdən elə bir verilişlər olur ki, mətbəxə çağırır, gəl xorək bişir. Elə bir ki, aktyora göstərir ki, sənin yerin mətbəxdir. Xeyri ola, niyə? Olmaz, təbii ki, elə verilişlər olmaz. O aktyorlar hamısı, yəni özləri, belə deyirəm, fikirləşməlidirlər ki, yəni yenə deyirəm, lazımsız, belə deyək də, verilişlər əlbəttə. Yəni hər kəsin əql hamımıza verilib. Və ondan da düzgün istifadə etmək lazım. Mirqal mənim, siz mənlə razısınız. O elə bil ki, bu mətbəx verilişlərində iştirak edən aktyordan artıq mənə mətbəx iyi gəlir. Bu sənət deyir, bu teatrda. Biz buna yüksək sənət deyirik. Bu teatrda bu səhnə niyə qurulur? Bu sənətin həyatdan bir hündürdə olması deməkdir. Yəni məcazi mənada, yəni tamaşaçıların başa düşdüyü mənada deyirəm. Biz onu salırıq maşallah. Şəxsən mənim münasibətim belədir ki, aktyorlar, rejissorlar, ümumiyyətlə teatr adamları görün nə qədər əsərlər oxuyurlar və nə qədər siz də bu mətbəxi çox gözəl bilirsiniz. Məhz aktyor və teatr mətbəxin. Bəli. Söhbət gedir və bilirsiniz ki, burada nə qədər təhlillər gedir və bu təhlillər dövründə aktyorlar, rejissor və orada iştirak edən adamlar nə qədər gözəl həyat bugün haqqında və ümumilikdə dünya haqqında nə qədər gözəl fikirlər deyirlər və bizim aktyorların, mən buna inanıram, ki, intellektual söhbətlər aparmağa onların tam gücü var, onların aktor intellektual olar da, kitab oxumayan aktor deyil ki. Məhz, bir növ deyək ki,
bazası var ve bundan istifadə eləmək lazımdır. Məsələn, hansısa bu günümüzün məhz tələbinə uyğun olan temalar, mövzular qoyulmalıdır və aktyorlar məhz ora vətəndaş kimi çağırılmalıdır və belə təhlillərdə iştirak eləməlidirlər. Amma qaldı ki, sırf siz deyən proqramlara mənə elə gəlir ki, orada teatr adamsız da, nəsə, aktor, rejissorsuz da keçinmək olar. Yox, mən nəyi demək istəyirdim, Mirbala müəllim? Bax, biz deyirik ki, sənətimiz elə bir ki, ucuzlaşır da. Bəli, bəli. Tamaşaçının gözündən düşür. Yəni, bunun bir, özümüz deyirik mi bunun günahkarı? Bax, onu demək istəyirəm. Biz özümüz ucuzlaşdırıq. Bəli, günahkarıq. Əlbəttə ki, bilirsiniz, bir şey deyim. Bizi ilə baş verən hər bir şeyə görə biz özümüz məsuliyyət daşıyırıq. İqrar bəy, tamaşa olub ki, siz oynamışsınız, az qalmışsınız, çıxıb tamaşaçıdan üzr istəyəsiniz ki, bağışlayın da, qurban olun bağışlayın, valla məndə günah yoxdur. Bu rejissor da qoyub, mən də məcburam, maaş alıram da. Yəni ki, yox, Allah mənim başıma gəlib, mən alıram bu oyunuma. Elə tamaşa oynamışam ki, az qalmışam, diz çöküm tamaşaçının qabağında ki, mənim sənətim asılı sənətdir, bu maaşımı alıram, məcburam bunu oynamağa. Sizdə olub mu? Yox, yəni mən xoşbəxtliyim ondadır ki, mən institutdan sonra böyük səhniyə, ilk dəfə Şəki teatrın səhniyəsində çıxmışam, elə bir bala mənim quruluşunda, iki tamaşada oynamışam. Yəni, bəlkə də mənim bəxtimdən də elə böyük səhniyədə ikisi də böyük əsərlər olub və ondan indiyə qədər də hələ, yəni, indi ola bilər, yəni, siz deyən kimi zəif, tamaşanın hamısı güclü ola bilməz, zəivi də olar, belə də olar, amma yox, hələ o, siz deyən olmayıb ki, yəni, tamaşaçıdan hələ üzr istəməmişəm. Üzr istəməmişsiniz, neçə ildir bu sənətləsiniz? 20 il var. 20 ildə, yəni, hər oynadığınız roldan razı qalmışsınız? Yəni, hər bir... İqrar, biraz qeyri-səmmi danışırsınız. Yox, səmmi danışıram, yəni, nə mənada razı qalmışam, yəni, mənim razı qalıb-qalmamam o demək deyir ki, yəni, ola bilər nəsə bir şey olsun, yəni, o üzr istəmək dərəcəsində gəlib çatmıb. O dərəcədə olmayıb. Olmayıb da, yəni, üzr istəmək dərəcəsində yox, amma yəni, aktorun da hər bir oynadığı obraz aktor, necə deyərlər, özü zəhmətinə görə heç birinə pis deməz əslində, amma olur da. Yox, bilirsiniz, bizdə bir balaca olur belə bir şeylər görsən ki, mən oynayan tamaşa yaxşıdır, əladır, qəşəyindir. Mən oynamayan tamaşa, yox, bir köpülə gedib baxmayan, o nə tamaşadır, mənim tamaşama gəl, mənim tamaşama gəl. Bu, biraz qayistliyi də var, elə bir ki, ölür ki, özümüzü tərifləyə. Mən də həmişə bu barədə, yəni ki, düz olub, həmişə düzün demişəm, özüm oynadığım əla tamaşaya demişəm, yaxşıdır, özümün olub ki, yaxşı alınmayıb, demişəm ki, bağışlayın, heç gəlməyin bu tamaşaya. Yəni, istəməmişəm ki, o tamaşaya tamaşaçı gəlsin, sabah həmin o tamaşaçını mən itirə bilərəm, onun zövqünü koruya bilərəm. Simi xanım, intriqalar var, saçı olduzaq. Yox. Heç saçınızı yolunmayın. Yox, olmayıb, intriqa yox, söz-söhbət olub. Aha, paltarlarınız, adınız kəsilməyib bıçaqla, qayçı ilə, atılmayıb kişələrə. Yox, bax, onu deyim ki, bu yerdə daha mən dözə bilmirəm. Dözmədi, bir balam əlim. Məhz Şəki teatrına bu aid ola bilməz. Reklamlara ayrılırıq, amma teatr daha maraqlıdır. Qayıdın. Aydın Tağbzadənin bir fikri var ki, biz köhnə teatr miflərini o qədər qiymətləndiririk ki, müasir teatr bugün o qiyməti verə bilmirik. Eşitmişəm o fikri. Razısınız o fikirlə? Deyim ki, bəzən olur. Bilirsiniz niyə görə? Mirbala, bəlkə üzr istəyirəm, sözünüzü bağlı kəsim. Bəlkə biz həqiqətən, bizdə olur belə, kimsə ölüb gedəndən sonra deyir ki, bundan yox idi. Yəni, gözümüzün qabağında olanı qiymətləndirə bilmirik. Bəlkə bu, bundan irəli gəlib. Bilirsiniz, siz yaxşı bir söz dediniz. Bayaq ki, məsələn, bugünkü teatr dövrü barəsində söz dediniz və Aydın müəllimin də sözü yerinə düşdü deməkdə. Haradasa o sözdə bir həqiqət var. Niyə görə? Ona görə ki, məsələn, mən hələ özümüzün teatr tarixinə belə baxanda, bir dənə bir şey fikir verəndə görürük ki, Sovet dövründə, Azərbaycan teatrında o ki,
qalxma dövrü olub və o vaxtda dövlətin o siyasətinə, bilirsiniz də Sovet dövründə mütləq dövlətin nəsə bir siyasətində onun hansısa bir təbliğat maşını işləyirdi və buna görə də teatrlara münasibət dəyişirdi, ideologiya var idi. Amma bir şey biz nəzərə qaçırdırıq ki, bugün bizim teatrlarda, teatra bu münasibət və teatrlarda həqiqətən bu ki, məsələn, görürsünüz nə qədər teatrlar dəvət olunan rejissorlar var, bizim rejissorlar gedir, məsələn, festivallar, bizim özümüzün, məsələn, Konya festivalında çıxışlarımız. Nə vaxt olmuşuz Konyada? Deməli, 11-ci ildə idik. 2 il öncə. Bəli, 2 il öncə idik və yenə də biz dəvət almışıq festivallara. Və görürük ki, əslində, indi Azərbaycan teatrı daha aktivdir. Bir dənə yadımıza salağın, o dövrdə düzdür bizim Şəki teatrı ən çox festivallarda iştirak edən teatr idi. Akademik Milli Teatr Biləcərdən oyuna getmirdi. Getmirdi, amma Şəki teatrı... 70-80-ci illərin əvvəllərində bəli, də haradasa. Bəli. Amma Şəki teatrı Kubaya getmişdi, Moskvaya, Romeo Giulietta ilə getmişdi. Orta Asiya, Artur Uyunun karyerası, super bir tamaşa, heç Artur Uyunun karyerası... Bəli. İndi elə tamaşa heç... Bəli. Amma bugün görürük ki, teatrlar artıq festivallara gedirlər, bizim rejissorlar gedib tamaşa qoyurlar. Nəticə, oradan, nəticə mi? Nəticə. Bu nəticə, biz o dəqiqə nəticə gözləməməliyik. Biz bugün mənim aləmimdə prosesdən ləzzət almalıyıq. Mirbal mənim, sizə qurban olum. Onu bilirsiniz nə vaxt olar ki, biz nəticə gözləməyək? Hələ, çünki işə yeni başlamış. Bizim 140 illik tariximiz var. Şəkinin də ondan da oyuna tarixi var. Bəli. Yəni ki, bizim artıq nəticəni çoxdan görməliyik, yeni bir imzalar atmalıyıq. Mən sizə bir şey deyim. Bugün teatrda baş verən proses, necə ki, bu teatr prosesi bir növ birbaşa psixologiya ilə əlaqədardır, elə deyim. Və bizim birbaşa gördüyümüz iş insanların ruhu ilə əlaqədardır. Və ruh elə bir şeydir ki, onu hər hansı bir, hətta əgər yadınızdasa biz oxuyan vaxtı belə bir dənə zarafat deyərdik. Özümüzə əhval gətirmək üçün həmişə deyərdik, aha, komediya, tragediya, drama və belə-belə knopkaları basmaqla güya o ruhu gətirirdik və universal çıxırdıq səhniyə. Birinci kursda əməkdar artisti olurduq, ikinci kursda xalq artisti, üçüncü kursda heç nə. Bu, mənə elə gəlir ki, bu indi əgər birbaşa biz nəticə gözləsək, onu kimi bir zarafat olar. Amma mən şəxsən bunu hiss eləyirəm, hansı ki, bu dəqiqə mənim həm Moskva ilə, Rusiya ilə də əlaqəm var. Orada da mən tamaşalara baxıram, mənim dostlarımın tamaşasına baxıram, onların da aktyorları ilə işləyirəm kinoda. Və mən görürəm ki, artıq Azərbaycan teatrı, aktyorlar, münasibətlər, rejissorlar artıq deyək ki, 3 il, 5 il bundan əvvəlki kimi deyir. İnkişaf gedir. Neyək ki, tamaşaçı anşlaq olsun hər tamaşada? Aktrisa kimi arzularınızı bilmək istəyirəm. Anşlaq olmaq üçün biz aktrisalar, aktyorlar o qədər ürəkdən təbii bir formada olmalıyıq. Sizcə bu yetərlidir? Həm özümüz hiss eləyib o dərəcədə çatdırmalıyıq ki, tamaşaçı. Yetərlidir bu. Çəxib nə deyirdi çayqada? Formalar. Formalar, bu bizim işimizdir də. Mən artıq bu son neçə ili belə qərara gəlmişəm ki, həqiqətən teatr intellektual sənətdir. O kütləvi sənət deyil. Və ona görə də... Özünüzü öldürsəydi bu belə. Bəli, bəli. Ona görə də mən çox axtarışdan sonra gəldim bir elmin üzərinə. Bu da ki, ruh haqqında olan elmdir. Yəni ki, psixologiyadır. Və bu elmi... Psixaruh. Bəli. Bu elmi öyrənməyə başladım və hətta bunun üçün mən İtaliyaya getdim, İtaliyada təlimlərdə oldum. Antonio Minighetti deyilən müasir, çox təəssüf ki, apreldə o rəhmətə getdi, çox təəssüflər olsun, Allah ona rəhmət eləsin və onun ontopsixologiya, yəni ki, psixologiyada açdığı bir iz var, ona ontopsixologiya deyilər, onu öyrənməyə başladım. Amma onu burada Vadif mənim tədbiq eləmişdi, yox teatrın direktoru.
Bəli, indi mən sizə deyim, psixologiyanı tək onda psixologiya olsun, istəyir ki, analitik psixologiya olsun. Bunu bugün müasir teatra, mənim aləmimdə tətbiq eləmək lazımdır. Özü də ona görə yox ki, rejissor hər hansı mühazirələr oxumalıdır, leksiyalar oxumalıdır aktorların qabanda. Yox, bunun iş prinsipi tapılmalıdır. Aktor özü də işləməlidir üzərində. Bəli, biz aktorlarla bunu çox uzun müzakirə elədik və mən praktiki olaraq gördüm ki, bizim aktorlar üçün buna qədər maraqlı bir proses oldu və mən bunun nəticəsin bizim axırıncı elədiyimiz o proqon məşqlər dediyimiz proqon məşqlərdir və mən gördüm. Hətta bizim qonaqlarımız gəlmişdilər. Bakı teatrından, mən də deyim, Vidadi müəllim gəlmişdi. Vidadi müəllim də psixosofiyanı işləyir. Bəli, bəli. O da gəlmişdi. Sonra bizim keçmiş aktyorumuz İbrahim müəllim də gəlmişdi. Və gəldilər və onlar da onu gördülər və bunu qiymətləndirdilər. Aktyor oyun tərzində həmin o dəyişikliyi və aktyorların nə qədər düzgün o psixoloji incəlikləri səhnədə göstərdiklər. Hətta mən sizə deyim, bu sadəcə məşq idi. Hələ bir məşq prosesindir. İnşallah tamaşaya gəlib baxacaq. İnşallah. Simə xanım, siz qorxmuşsunuz səhnədə kifir görünməkdən. Çox aktrisalarımız var ki, hər hansı bir rolu götürmür ki, oy, mən birdən kifir görünərəm. Şəxsən, mənim üzmün arzum olub inanmazsız. Baba İqa deyirik də, küpə girən qarı, onu oynamaq. Mənim üçün həqiqətən maraqlıdır. Oynayarsınız kipə görən qarını? Oynayıb da. Oynamışam. Oynamışsınız da? Bəli. Uşaq tamaşasında. Mən də oynamışam. Siz də oynayıb. Kipə görən qarını. Siz də. Hətta hansı obrazla? Hətta heyvan obrazları. Heyvanı, ilanı oynamışam. Ama sürünə, sürünə, sürünə. Əksinə belə obrazlar mənə ləzzət edir. Maraqlıdır. Maraqlıdır, çox maraqlı olur. Ruslarım bir sözü var idi. Gözəli oynamaq asandı. Gözəli yox, o Qalubaya Girayniya deyirdi. Bəli, bəli, bəli. Mən səni sevirəm. Bir dənə də kiprilərini belə-belə-belə elə. Və salam, belə dayanır, belə dayanır. Bu oldu əsərin baş qəhrəmanı. Əsas o da xarakterik rollar. Aktoru yetişirən xarakterik rollardır. Yəni, bu sir deyil. Şəki teatrı həqiqətən də çox dərin köklərə bağlıdır. Onun çox böyük ənənəsi var. Bugün Şəki teatrı artıq bina tərəfdən yenilənib. İndi gəlin bir o sujətə baxaq, görək o bina necə gözəl görək.
Şəki Dövlət Dram Teatrına da uğurlar və bol-bol yaxşı tamaşalar arzusu ilə hələlik deyirəm. Ölkəmizin fəaliyyət göstərən teatrlarından biri də Gəncə Dövlət Dram Teatrıdır. Gəncə Dövlət Dram Teatrının binası 19-cu əsrin 80-ci illərində Alman sahibkarı Christopher Forer tərəfindən tikilmişdi. Teatrın binası 19-cu əsr tarix memarlıq abidəsidir. Ancaq Gəncə Dövlət Dram Teatrı 1921-ci ildə noyabr ayının 13-də Bakıda yaranmışdı. 1925-ci ilə kimi Tənqid Təbliğ Teatrı adı ilə fəaliyyət göstərmiş, 1925-ci ildə isə Bakı İşçi Kəndi Teatrına çevrilmişdi. 1932-ci ilin dekabr ayında teatr bütün heyəti ilə birlikdə Gəncəyə köçürülmüş və fəaliyyətini burada davam etdirmişdi. 1932-1934-cü illərdə Qırmızı Bayraqlı Türk İşçi Teatrı, 1934-1935-ci illər Qırmızı Bayraqlı İşçi Teatrı, 1935-1939-cu illər Qırmızı Bayraqlı Kirovabad Dövlət Dram Teatrı, 1939-1952-ci illər Beriya adına Qırmızı Bayraqlı Kirovabad Dövlət Dram Teatrı, 1952-1964-cü illər Qırmızı Bayraqlı Kirovabad Dövlət Dram Teatrı, 1964-1990-cı illər Cəfər Cabbarlı adına Kirovabad Dövlət Dram Teatrı, 1990-cı ildən isə Gəncə Dövlət Dram Teatrı kimi adlandırılmışdı. Bundan başqa, Dram Teatrda gənclərdən ibarət teatr studiyası da fəaliyyət göstərir. Repertuar siyasəti sizi qane edir bugün? Bəli, qane eləyir. Əlbəttə qane eləyir. Yəni bizdə, siz indi təbii ki, zarafat üçün deyirsiniz, bizdə çox belə deyək də, çox səmimi yaradıcılıqdır. Yəni, İqrar bəy, mən onu bilirəm, məsələn, tamaşaçımız bilsin. Hə, bilsin, tamaşası bilsin ki, o teatr xoşbəxtdir ki, təbii ki, birinci onun repertuar siyasəti düzgün qurulur. Teatrın uğuru ondan asıldı. Uğuru ondan asıldı, bəli. Və biz də xoşbəxtdik ki, yenə də deyirəm, burada tərif döyür. Yəni, ki bizdə təbii ki, Mirvalı mənim rəhbərliyi ilə, yaradıcılığa rəhbərliyi eləyən bir insan kimi bu siyasət düzgün qurulur. Və mən hamıya, bütün Azərbaycan teatrını arzulayaram. Yəni, ki belə... Reklamı var teatrın yetərincə sizcə? Bax, afişada tutalım. Olur ki, bizdə mənə zəng edirlər ki, bugün Akademik Milli Dram Teatrında hansı tamaşa var? Yəni, reklam olunmuruq da yetərincə də müqamələn. Bəli, belə götürəndə özür istəyirəm, Azərbaycanın bütün belə deyək də telekanallarında bəlkə də ən az reklam olunan teatrdır. Mirbağ mənim, inəmək lazımdır ki, reklamımız olsun. Bu da maddiyyətə bağlıdır da. Bu yaxında Akademik Milli Dram Teatr reklamı bir yana qalsın. Tamaşa gedə-gedə işıqları sönülüb ki, nə var, nə var, onun borcu var. İşıq borcu var. Teatra belə münasibət. Bu nə deməkdir? Bu nonsensdir. Yəni ki, bu mənim heç ağlıma, yəni mən bunu dərk eləyə bilmirəm. Gürcü teatr bunu eləyərdi. Hər hansı bir başqa dövlət bunu eləyərdi. Yox, bunu eləməzdilər. Çünki, bilirsiniz, Hər halda bir az o işçilər gərək işıq işinə baxanlar biraz insaflı olaydılar. Heç olmasa teatra yox, orada oturan tamaşasını hörmət eləyəklər. Məhəbət deyə teatra, biz deyirik ki, məhəbətimizdir, bizim işıqımızdır, bu bizim intellekt işıqımızdır. Bunu nətər söndürmək olar? Yox, olmaz. Qaldı reklam məsələsinə mənə elə gəlir ki, o mənada bizim teatrında o yaralı yeridir. Yəni ki, mənə elə gəlir ki, lazımı qədər biz teatrı reklam eləyə bilmirik. Özü də ümumilikdə mənə elə gəlir ki, teatrın reklam forması tapılmayıb. Hər halda, mən sizinlə razıyam. Forması tapılmayıb ki, məhz teatr necə reklam olunmalıdır. Əgər teatr, deyək ki, şadlıq evləri necə reklam olunursa, o cürdə teatr reklam olunursa, mənə elə gəlir ki, bu qəti yaramaz. Və teatr, mənə elə gəlir ki, onun reklamı məhz hər premyeraların, hər yeni tamaşaların haqqında çəkilən sujetlər, o prosesin göstərilməsi. Bilirsiniz, mən sizə açıq bir söz deyim və mən bunu ilə həmişə rastlaşıram. Hətta təkcə tamaşaçılar yox, yəni ki, deyək ki,
deyək ki, məmurlar səviyyəsində də bəzən teatr tamaşasının necə yaranıb, necə ərsəyə gəlməsi haqqında məlumat çox az olur. Məsələn, belə bir fikir olur ki, məsələn, deyək ki, 3 gündən sonra hər hansı bir tamaşanı oynamaq mümkündür. Amma bu teatr tamaşasının özü də onun yükündən aslı olaraq, onun müəllifindən, dövründən aslı olaraq bu necə ağır bir proses olduğun çox az insanlar bilir. Və bu işdə mənə nə gəlir ki, bizim özümüzün də günahımız var. Var. Niyə görə? Ona görə ki... Bizim yəhər dəqiqə başa ağlayaq ki, baxın, biz necə çətin. Yox, o mənada yox, Biz ağlamaq yox, məhz mənə elə gəlir ki, bu teatr tamaşası necə ərsiyə gəlir, necə bu proses gedir? Məsələn, bu mənada Rusiya kanalları, yox, Rusiya kanalları, əgər yadızdasa, onlarda bir neçə, məsələn, kanal kulturadır, hansı ki, məsəl üçün, mən də o kanalla çox sıx əlaqəm var, mədəniyyət kanalı ilə, Rusiyanın mədəniyyət kanalı ilə filmlər çəkirəm və çox yaxşı münasibətlərim var. Və orada mütləq tamaşalar, o proseslər haqqında mütləq verilişlər gedir. Amma biz nəyə görəsə daha çox... Gəlib studiyada o barədə danışırıq, amma məsəl üçün ayrıca verilişlər, tamaşa necə əmələ gəlir? Laf deyək ki, mənim məsələn şəxsən özümün arzum olub ki, görür ki, bizim bu artıq kanalla iş birliyimiz olacaq, bağlayırıq, artıq bu proses İnşallah. Başlayıb ki, məsələn, əvvəlcədən oxunuş dövründən başlamaq şərti ilə bu proses izlənilsin və müşahidə geçsin. Amma mən razı deyiləm. Niyə görə? Mən bu dəqiqə deyim. Bu sənət insanlara lazımdır, düzdür. Bizə lazımdır, bu bizim sənətimizdir, biz bundan zövq alırıq. Bunu qoyuram kənara. Axı, bunlar sizin üçündür. Yəni, siz istəmirsiniz, intellektiniz artsın. Yəni, dünya görüşünün artmağını istəmirsiniz. Sizin üçün bu qədər insan əziyyət çəkir. Kitabı oxumaq lazım olmasa da, gəlirsiniz bir tamaşaya baxırsınız, nələrsə götürürsünüz. Tamaşaçı bundan nəsə götürüb aparacaq, hələ mən ona bütün prosesi də göstərim ki, baxın, mən necə əziyyət çəkirəm, ayminlər. Niyə? Axı, onlara məndən çox lazımdır. Yox, mən... O gələcəkdir, bu nəsillər yetişir. Onların, yəni, intellektinin artması üçün, savadının artması üçün, axı, teatr lazımdır. Bəli, əlbəttə ki, lazımdır. Sənubər xanım, mən demək istəmirəm ki, biz dərdimizi, sərimizi göstərək. Mənim dediyim odur ki, yəni ki, tamaşaçılar teatral olması üçün bu prosesin içərisinə qoşmaq mənasında deyirəm. Hər halda onların kisəsindən gedəcək, mənim yox. Və ikinci bir şey, mənə elə gəlir ki, teatrın reklamı və teatra insanları gətirmək üçün məhz uşaqlarla, yəni ki, məktəblərlə iş prosesi... Bax, burada axsıyırıq. Bəli. Burada artıq nazir səviyyəsində icazə yoxdur. Mənə elə gəlir ki, çox... Çox səhv, çox yanlış bir axtındır. Sizinlə haqlayım. Uşaq teatrda böyüyəndə... Çünki siz təsəvvür edin ki, bu yaxında... Bir yoldaşla rastlaşmışdıq, o yay vaxtı, özü şəkilidir, amma Bakıda yaşayır, onun sənəti tamam başqadır, o gəlmişdi və elə oldu ki, tanış elədilər, biz çay stolu arxasında oturduq və mənim çox xoşuma gəldi ki, o uşaqlıq dövründən və Şəkidə uşaqlıq o məktəb dövründə baxdığı tamaşalardan Elə nostalji hissi ilə danışırdı ki, mənim çox xoşuma gəldi. Təbii. Mən çox sevindim və mən arzulayardım ki, və bu gündə hansı ki məktəblilər gəlsinlər bizim tamaşalara baxsınlar və o şəxs kimi, teatral bir insan kimi yetişsinlər və onlar da nə baxsa... Nostalji hissi ilə bizim teatrdan danışsınlar. Teatr necə görmək istəyirsiniz son olaraq? Buyurun. Oynamadığım rollar oynuyorum. Ayrı-ayrı xarakterlər. Tam fərqli-fərqli xarakterlər. Tam fərqli-fərqli xarakterlər oynuyorum. Nə bilim, teatrımızda... Aktorun dinin arzusu nə ola bilər? Maaşı yaxşı olsun, rolları maraqlı olsun, sənətinə qiymət verilsin. Ən əsası tamaşaçısı bol olsun. İqrar bəy, arzunuzu buyurun.
Arzum gözəl repertuar teatrlara, bütün teatrlara. Gözəl rollar, aktyorlara və zala da bol-bol tamaşası sizin fikriniz. Sima xanım, nə istəyir Sima xanım? Mən də elənin içinə. Pişik rolu? Yox, bol tamaşaçılar. Çoxlu repertuarda olan tamaşalar olsun. Kassıvı yoxsa düşüncəli? Yox, düşüncəli. Hər tamaşada da çox, çox istəyərdim ki, mən də olam. Dünyaya çıxmaq? Dünyaya? Bəlkə. Hələ ona hazır deyil. Bəlkə, bəlkə, bəlkə də. Nə vaxt Mirbala müəllim icazə versə, o vaxt. Buyurun Mirbala müəllim, sizin fikirlərinizi alaq son olaraq. Hər bir gəmi kapitanı çox istəyir ki, öz gəmisi ilə, öz heyəti ilə üzmədiyi sularda. Üzsün. Üzmədiyi dənizlərdə və okyanlarda üzsün. Mən çox istəyərdim ki, öz kollektivimizlə getmədiyimiz ölkələri gəzək. Festivalları gəzək. Ax, Paris, Paris. Teatrdan danışdıq. Teatr elə bir mövzudur ki, şəxsən mənim üçün gecə-gündüz danışaram, yorulmaram. Amma bir nəticə olsun, elə belə olmasın. Nəticə də ki, siz-siz tamaşaçılarımız. Bizim teatr zalını boş qoymayın. Bu bir yalvarış deyil, nə də tələb deyil, heç nə. Bu sizə lazımdır. Bu sizin ən azından intellektinizin inkişafı üçün, gələcək nəsillərin inkişafı üçün lazımdır. Gəlməsə sizdən gedəcək, bizə nə? Hələlik. Maraqlı həyat tarixçəniz varsa, problemlərinizi bizə etibar edirsinizsə, onda mütləq gəlin danışaq. Amma gəlməmişdən öncə bizə bir zəyin vurun. 055-226-55-48. Hələlik. Şəxs həyatım üzdədir o barədə ki, inanın ki, hərdən mənim gözümdə çox böyük görsənir. Çətin allarınızda sığındığınız nədir? Heç vaxt bazarlaşa bilmirəm də.